Azyaşlı qızların cinsi zorakılığa məruz qalması problemi dünyada aktualdır. Azərbaycanda cinsi zorakılığa məruz qalan azyaşlı qızların sayı çox deyil, lakin yox da deyil. Dinamikada bəzən azalma, bəzən də qalxma müşahidə olunur. Təəssüf ki, faktlar az da olsa qeydə alınır. Mövzu ilə bağlı psixoloq Aytən Ələkbərova Kanal 13-ə münasibət bildirib. Bugün deyərdim ki, çox təəssüflər olsun ki, bizim cəmiyyətimizdə də artıq bizim ölkəmizdə də uşaqların, az yaşlı uşaqların zorakılığı ilə bağlı bir çox artıq problemlərin önə qalxması baş vermişdir. Həmin problemlərin içərisində bu yaxınlarda hətta 5 yaşlı bir qızımızın da zorakılanaraq sonra öldürülməsi, artıq məhkəmə işlərinin başlanması. Təbii ki, bunlar onların göstəricisidir ki, bugün bizim valideynlərimiz öz övladlarına qarşı, deyərdim ki, diqqətsiz yanaşmanın bir göstərdiyi müşahidələrdən biridir. Diqqətsiz yanaşma dedikdə biz valideynlərdə əsasən tutduğumuz, yəni belə deyək ki, problemlərdən hansılarını önə çıxartmaq istəyərdik. Valideynlərinin özlərinin demək olar ki, sosial şəbəkələrdə özlərinə ayırdıqları vaxtdır ki, artıq uşaqların təlim tərbiyəsi ilə məşğul olmağı demək olar ki, birbaşa kənarda qalır. Və bu kənarda qalmağın da göstəricisi bugünkü gün yaşanan hadisələrin birbaşa başlıca səbəblərindən biri olur. Digər tərəfdən isə deyərdim ki, bu bəzi yeniyetmə uşaqların arasında da baş verir. Yeniyetmə oğlan uşaqlarının da, qız uşaqlarının da. Çünki xatik olaraq artıq bir çox onlara qadağa olunmuş YouTube proqramında olan bəzi videolara baxışların sayının artması, həmin baxışlardan xatik istifadə etmələr, bunlar hamısı onların göstəricisidir. Digər tərəfdən isə deyərdik ki, maariflənmə işində gedən problemlərlə bağlı olur ki, istər bağçalarda, istər məktəblərdə bizim üçün yaranacaq hər hansısa bir deyək ki, şərtlərin olmamasıdır. Təbii ki, biz bugünkü gün hər hansısa bir məktəbə, bağçaya üst tutmaqdan ötürü müəyyən bir yerlərdən icazəni almalıyıq. Aldığımız vaxtda isə bəzən görürsünüz ki, bunun cavabı yox cavabı ilə nəticələnir və yox cavabı ilə nəticələndiyi halda bir deyək ki, məktəbdə də olan psixoloqun bir nəfər olması və uşaq sayının həddindən artıq çox olması ona qədər gətirib çıxarır ki, onların hər birinə il ərzində vaxt ayırmaq mümkün deyil. Deyək ki, bir məktəbin əgər 3000-ə, 4000-ə yaxın bir tələbəsi, şagirdi varsa, təbii ki, bir il ərzində çox qısa bir müddətdir ki, uzun görsəməyinə baxmayaraq qısa bir müddətdir. O uşaqlara ayrılan vaxtların, o uşaqlarla aparılan ilkin diaqnostikanın, ilkin deyək ki, müşahidələrin hansı ki, gələcəkdə bax bu problemlərin qarşısının alınması üçün və gələcəkdə yaranacaq özlərində və kənarlarında, qonşularında, qohumlarında yaranacaq problemlərin qarşısını almaqdan ötürü. Çünki deyərdim ki, onların ilkin yaş devirləri artıq bağçadan, bağçadan sonra isə məktəbdən başlanır. Demək ki, həm bağçada, həm məktəbdə bax maarifləndirici söhbətlərin aparılması, valideynlərlə keçirilən görüşlərin aparılması mütəmadə davam etməlidir. Və biz istər qızlarımızı, istər oğlanlarımızı mükəmməl olaraq təhsil sistemində yaranacaq, onların maraq dairəsini yaradacaq müəyyən bəzi, deyək ki, kurslardan istifadə etməliyik.